Azərbaycanın əməkdar artisti Dövlət Gənc Tamaşaçılar Teatrının aktyoru Atabala Səfərov dünyasını dəyişib. Atabala Səfərov bugün səhər saatlarında 71 yaşında vəfat edib. Qeyd edək ki, Atabala Səfərov 1949-cu ildə dünyaya gəlib. 1971-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun aktyorluq fakültəsini bitirib və həmin ildən Azərbaycan Dövlət Musiqili Komediya Teatrında fəaliyyətə başlayıb. Burada işlədiyi müddətdə bir neçə maraqlı obraz yaratmağa nail olub, özünü tamaşaçılara sevdirə bilib. Atabala Səfərov 9 May 2012-ci il tarixində Əməkdar Artist Fəxrə adına layiq görülüb. O görkəmli aktyor Bəşir Səfəroğlunun yaxın qohumudur. Allah rəhmət etsin.